Salam əzizlərimiz, hər birinizi salamlayırıq videomuzun önündə. Allah gün şəhidən olanlara yardım fondu kanalının izləyicilərinin hamısının canı sağ eləsin. Allah kanalımızın təşkilatçılarının köməyində olsun. Hal-hazırda Ağcabədi rayonunun Şahmalılar kəndində şəhid Elmir Şükürov qardaşımızın ailəsi üçün evinin tikinti işlərini aparırıq. Bu şəhid analarına yardım fondu kanalı Rusiyada yaşayan qardaşlarımız tərəfindən yaradılıb. Azərbaycanın fərqli-fərqli rayonlarında imkanı olmayan, evi olmayan, kirayə şəraitində yaşayan şəhid ailələr üçün evlər tikilərək tam təmənnasız təhvil verilmişdi. Axırıncı evimiz fevral ayının 19-unda Gəncə şəhərində şəhid Vahid Qurbanov qardaşımızın ailəsi üçün dişdiyimiz evi təhvil verdi və Ağcabədi rayonunun Şahmalılar kəndində şəhid Elmir Şükürov qardaşımızın ailəsi üçün evin tikinti işlərinə başladıq. Hal-hazırda ekranda Kapital Bank hesab kartımızı görürsünüz. Azərbaycanda yaşayıb bizə dəstək olmaq istəyən qardaş bacılarımız buyurub bu karta vəsait göndərə bilərlər. Bu kartımız Sberbank Rusiya kartıdır. Xaricdə yaşayan vətəndaşlarımız, soydaşlarımız, həmçinin başqa ölkənin nümayəndələri. Dəstək olmaq istəyənlər buyurub bu kartımıza vəsait göndərə bilərlər. İndi isə ekranda bax bu gördüyünüz əlaqə nömrəmizdir. Şəhid analarına yardım fondu kanalının belə vasitə əlaqə nömrəsi ilə əlaqəni saxlayıb suallarınızı, şikayətinizi və təkliflərinizi bildirə bilərsiniz kanalımızla bağlı. Salam hörmətli və dəyərli izləyicilərimiz. Hər birinizi salamlayıram. Bugün də Şəhid Analarına Yardım Fondu kanalının nəzdində şəhid ailəsi üçün evimizin tikinti işlərinə başlamışıq. İşlərimiz sürətlə davam edir. Allah bir daha bütün əziyyəti keçən hər kəsdən razı olsun. Allah əziyyəti keçən hər kəsinin köməyində olsun. Təşəkkürümüzü bildirir yerbirinizə gördüyünüz kimi. Həyətimizdə buradan bağ salacaq inşallah buranın təpirik. Həmçinin bu sıradan işlərimiz davam edəcək. Gördüyünüz hörcü işlərimiz də davam edir. Kənd cəmatı da buradadır. Həm su bağ üçün, həm evimizin hörcü üçün də palçıq tutulur. Biz də bacardığımız qədər çalışırıq ki, işlərimizi davam etdirək. Allahın izni ilə işlərimizdə hamısı mükəmməl şəkildə davam edəcək günü ərzində də. Allah əziyyəti keçənlərin canını sağ eləsin. Allah hamıdan razı olsun. Yormayasan. Bütün işlərimizdə öz qaydasında. Salamu aleyküm. Allah canınızı sağ eləsin. Sağ olun. Allah canınızı sağ eləsin. Salam aleyküm. Aleyküm əsalam. Vətən sistemin əvvəl yox. Çox sağ olun. Sağ olun. Mən bu günləri bura gəlməyimin məqsədi odur ki, bu tikiliyə xeyir dua vermək üçün gəlmişəm. Mənim nəvələrimə tikilər, bax bu evə xeyir dua vermək üçün gəlmişəm. Allah canını sağ olun. Allah Taala bu tikilini mənim nəvələrim üçün tikən insanları, Allah ömrünü uzun eləsin. Onlar dünyasını dəyişəndə bizim imamlarımız, peyğəmbərimiz olan yerə Allah onları qərar versin. Amin. Mən düşüncəmlə də başa düşürəm ki, elə insanların yeri həqiqətən də bizim peyğəmbərlərimizin, imamlarımızın yanı olacaq. İnşallah. Çingiz kişi də türmədədir. Allah onun bağlı qapısını açsın. Amin. Türmədə olasan, xeyriyyə işinə də məşğul olasan, bu hər kişinin işidir. Çingiz kişinin Allah yanında yatan, yaxşı insanlara da Allah bağlı qapısını açsın. Allah onlara ömür versin. Bizdə də nə söz desəm bilmirəm ki, indi nə? O, mənim telefonum, qoy göstərim də bir günə. Bax, bu telefonla. Qoy kəsin. Bax, bu telefonla. Bununla pul köçmək mümkündür. Amma biraz onların fonduna pensiyamdan pulum var. Onu köçmək istəyirəm. Onu deyirsəm, köçürə bilərsəm mi ona? Niyə köçmək? Canına baş. Allah ömür uzun eləsin. Allah sənin canını sağ eləsin. Buyur canım. Allah minə vəzin versin. Sağ ol. Allah o pulu xahiş eləyirəm. Onların fonduna köçür. Allah canını sağ eləsin. Baş. O demək deyil, mənim nəvələrim üçün ev tikirlər, mən onu verirəm. Yox, elə o onların... Elə bir insan Allahın altında olan sayı arta, azalmaya. Allah canına. Bizdən xeyriyə iş hər adam üçün deyil. Elədir. Xeyriyə iş
100 adamdan biri üçündür. 1000 adamın içinde 5 üçündür. Her adam için xeyriyyə iş ondan ötəri deyil. Adam var ki, məsələn, Azərbaycanda Çingiz qardaşım kimi özünün ağırlığında bəlkə də onun qızılı pulu var. Amma görün bir xeyriyyə iş görüb mü? Var mı? Laf mən bilməsəm də qeyrilər bilər ki, bəli. Deyib filan yerdə bir xeyriyyə iş olub. Bu xeyriyyə işə kimlər ki, onlar vəsaitin qoyur, onlar fikrin qoyur, onlar qəlbin qoyur, ürəyin qoyur. Allah onları min butaq eləsin. Kim də gəlib mənim nəvələrimə, bax burada bir daşına köməkliyi eləyirsə, Allah onları da ömürlərini uzun eləsin. Allah onlara da sağ can versin. Amin. Yəni, mənim dediyim bu qədər. Bundan artıq nə deyə bilərəm? Sağ ol. Allah canını sağ eləsin. Sən də sağ ol canım. Allah sən də ömrü uzun eləsin ki, sən də zəhmət çəkirsən. Allah sağ ol, hoşuna. Sən sağ. Də sağ ola qardaş. Allah sənin də canını sağ eləsin. Allah sizi var eləsin. Çingiz qardaşın adını mənim deyişdim, bilirdim. Elə bir insan, Allah razı olsun. Həqiqətən elə insandan kesin əvvəl dedim, yəni qarşısına baş əyirəm. Allah bizim milləti var eləsin ki, yəni göz qabağındadır. Şahid nə olsun ki, babasıdır şəhidimizin. Baxın, bu vəziyyətində Allah şəfasını versin. Bu vəziyyətində pensiyasından yenə də fonda köməkliyi edin. Yəni bu müharibədə də belə idi. Müharibədə də yəni insanlar vardı ki, vallahi biz yoldan gedəndə bir ağsaqqal vardı. Bu hal iki dəfə baş verdi. Yəni şəxsən mənə verib. Cibindəki siqareti və axırıncı spiçka dənəsini belə verdi mənə. Yəni o böyük bir şey ruh verirdi ki, qələbənin qazanmağına. Şükür Allah ki, yəni prezidentimiz başda olmalı, onun nəzarəti ilə və millətimizin, şəhidlərimizin, qəhrəmanlarımızın sayəsində torpağımız alınıb. Allah ki, bu gün içində anlasın. Allah bu cür axsaqqalları, Allah o Çingiz qardaşımızın, Allah kömək olsun. Bu cür insanların, Allah deyirəm, bu cür insanların bir-birinə istiliyi, mehribançılığı nəticəsində həyatda hər şey baş verəcək, yəni yaxşıya doğru. Allah kömək olsun. İnşallah İmam Zaman sahib ağa da tezliklə zuhur eləyər Allahın köməkliyinlə. İnşallah. Bu görülən işlərə, bu işlər ki, kimlər görür, inşallah qiymətin, Allaha qurban, Allah qiymətin verəcək öz yerində. Yəni inşallah İmam Zaman ağa da tezliklə zuhur eləyər bu insanlara. Özü qiymətini verər. Allah i̇nşallah kömək olsun. Kardeşim, inşallah. Sən sağ ol. Borcumuzdur. Allah köməyiniz olsun. Sağ ol. Həqiqətən insan gəlib görəndə ki, şəhid ailəsinə, şəhidə dəyər verilir. Bu iş görülür, kesən də verildim. Yəni mal mülk evdən getmir söhbət. Ancaq bu o şəhid ailələrinin həyatdan bəlkə də harca küskünlüyü varsa, qəlbi sınıqlığı varsa, bu onu sağaldır. Bu onu düzəldir. Yəni Allah yenidən həyata öz axarına salma səbəb olur. Allah köməyiniz olsun. Allah sənin şəhidlərə rəhmət eləsin. Şəhid ailəmizin qarşısında baş əyirəm hamısının. O işləri görən o Çingiz müəllim başda olmaqla inşallah hamısının qarşısında baş əyirəm. İnşallah Allah bağlı qapısını açsın bütün. İnşallah. İnşallah Allah köməyiniz olsun. Çox sağ ol. Sağ olun, var olun. Şeyin atarsan da var mı yok? Sen de gelmişsin çömeğe hele mi? Ha. Allah canını sağ olasın. Sağ ol. Sen de sağ ol. Kardeşin ne? Evde. Gün gelmiyor bu. Yok. Sabah geldi. Allah korusun. Yorulmuyorsun. Sağ ol. Sen misin? Bu ne? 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 Bu ne?
yere koyayım. Onu götüreyim. Onu var ya. Şimdi de götüreyim. Şöyle var ya. Ya bu da mı lafara? Ayağa atışalım. Ben de atışalım. Dalga geçer, hoş canımsın. Sağ ol, hoş olsun. Atanı sağ ol. Sağ ol kardeş, Allah sana canını sağ olasın. Bəli, hörmətli izləyicilərimiz, gördüyünüz kimi birinci gündə də kənd sakinləri hamısı gəlirlər canla başla köməkliyə, kömək eləməyə. İnşallah Allahın izniylə bir gündə işlərimiz necə lazımdırsa elə də davam edəcək. Hər kəs zəhmət olmasa videomuzu sona qədər izləsin. Videonu dala qabağa yığmayın. Videolara komment yazmağı unutmayın, like verməyi unutmayın. İnşallah bugün də video materialımızı izləyəcəksiniz. Yalmayasın Ayaz. Sağ ol, sağ ol abi. Allah köməyin olsun. Sağ ol, sən də. Müş olsun öyle. Allah köməyiniz olsun. Taqa sənə söz verir. Gedərəcəm xidmətin faydası. Allah köməyiniz olsun. Hələ hörmətli dəyərli izləyicilərimiz, gördüyünüz kimi işlərimizi davam etdirdik. Bacardığımız qədər çalışırıq ki, işlərimizin hamısını
öz qaydasında, öz axarında davam elətdirək. Yorum yesen şekil usta. Allah kömeğin olsun. Allah sağ olun, sağ eləsin. Sağ ol. Acı bu kabağı da kurarsan. Allah korusun, bir tarafı veririm. Allah sağ olun, sağ eləsin. Allah kömeğinde olursun. Sağ İstafsın. Canları sağ eləsin. Hə, çox sağ olun. Bəli, hörmətli izləyicilərimiz, gördüyünüz kimi sürətlə hər tərəfli şəkildə işlərimiz davam edir. Kişilər nə tərsinə var, nə yox? Yaxşı olun, yaxşı olun. Allah canınızı sağ eləsin. Sağ olun, siz də gəlirsiniz, burada hərlənirsiniz, burada olursunuz. Sağ olun, var olun. Allah köməyiniz olsun. Allah canınızı sağ eləsin. Buna şəhidlərimizin adına sizə verir. Sağ ol, qardaş, sağ ol. Allah cibini dolu eləsin, Allah köməyin olsun, qaqa. Çox sağ ol. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin qaqa, amin, amin. Qaqa, sən şeir deyənsən. Mənim qəsəbəm qəhrəmandır, qəhrəman. Hər zaman düşmənlərə qan udduran. 41 şəhidi ilə bu adı qazanan. Hətta içində var milli qəhrəman. 90-cı ildən sinəsin qabağa verib, o vaxtdan bir qarış torpaq vermədi. Bax, ey, 39 şəhidə baxıb, kəşfiyyatçı deyirsiniz, topçu Ömər yetişdi. Ey şəhidlərim, ey şəhidlərim, söz verirəm sizlərə, böyüyüb layiq olacam mən də sizlərə. Qisasınızı almaq üçün döyüşlərə,
Qatılmalıyam. Bunu atam öyrədib mənə. Bunu atam öyrədib mənə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ ol. Müəllif Qazi Elmin maşallah oğlu. Elmin qardaşımız da burdadır. Allah kömək olsun. Allah canı sağ ol. Ay Elmin qardaş. Elmin qardaş. Qardaş elə şeir danışdı. Telefonla da danışsan. Deyir ki, elə axırda da deyir ki, müəllifi Qazi Elmin qardaşım. Həqiqətən qəşəng şeirdir. Allah köməyin olsun. Allah köməyiniz olsun. Bütün Azərbaycan hər bir yeri, bölgəsi əzizdir, dəyərlidir. Mənim öz qəsəbəm Azərbaycan rayonundakı qəsəbəsi 39 şəhid vermişdi. Aprel döyüşündə xüsusi təyinatda Dilsuz Qarayev olub. Bu döyüşdə 44 günlük müharibədə də axırıncı günü, yəni 44-cü günü rəhimli Ömər Rəşad oğlu yaralandı və şəhid oldu. Mən də öz şeir deyəndə mən şair deyiləm, ancaq öz ürəyimdən gələndir. Allah köməyin olsun. Elə bu gün də aprelin 2-sidir, aprel döyüşlərinin günləridir. Bəl, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanlar cənnət olsun. Qardaş, çox sağ ol, varım. Çox sağ ol. Allah köməyin olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Amin, qardaş, amin, amin. Aa, qardaş, Allah canınızı sağ eləsin. Allah köməyiniz olsun. Gəlirsiniz, əziyyət çəksiniz, işləyirsiniz. Borcumuzdur, bəbə. Allah sizlərin canınızı sağ eləsin. Allah sizin kimi cavanlarımızı qorusun. Borcumuzdur, həqiqət, borcumuzdur. Allah köməyin olsun. Allah canınızı sağ eləsin. Hamı deyir ki, biz gələndən həzmi çayçı kimi tanımışıq. Həzmi, həzmi, görmüşəm, sonra mazaka verir. Siz niye şimdi yer darbada söz deyip bunu yaptım abi? Bəli, əziz izləyicilərimiz, gördüyünüz kimi işlərimiz davam edir. Evimizin bu giriş hissəsi Xonça qapı tərəf. Hörcüsü tamamilə demək olar ki, yekunlaşdı bu hissəmizin. Qaldı bir dənə içərilərin hörcüsü hörləcək inşallah. Bax, burada da bir də bu hissəmiz qalıbdır. Bu hissəmizin də indi inşallah Allahın izni ilə at qozları qurulur, ayaq altılar qurulur. Buranı da hörəndən sonra bir dənə qalır içərdişimiz. Sənin də hörcüsünü yekunlaşdıracaq, Allah qoysa Allahın izni ilə. Sağ olsun, bu qardaşımız, Fəhlə qardaşımızın yanındakı qardaşımız sağ olsun. O da dedi ki, mən də gəlib bir gün pulsuz kömək edəcəm. Mən də əlimdən gələni edəcəm. Allah canını sağ eləsin, ha qaqa. Allah köməyin olsun. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin, amin, çox sağ ol. Allah canına sağ eləsin, gələ. Sağ ol, qardaş, sağ ol. Allah sənə də köməyin olsun. Amin. Nə eləcək, vallaha adlı, həqiqətən adlı. Allah canını sağ eləsin. Onlar bizim üçün o qədər şeylər eləyiblər ki, yəni sözlə, deməklə qutaraq şey deyil. Allah valideynlərinə səbir versin. Amin, Allah münəvvəsinə versin. Əməkdaşlar hamısı can sağlığı. Arz edirəm inşallah. Amin, amin. Allah bir ürəyə sahib insanlardır ki, bu işləri görürlər. Allah hamd olsun. Allah əziyyət çəkin, bax, Fəhlə qardaşlarımızın canı sağ eləsin. Allah köməklər olsun. Bəli, hörmətli izləyicilərimiz, gördüyünüz kimi kənd sakinlərinin hamısı bu buradadırlar, gəlibdilər. Onlar da hamısı hər tərəflə, hərə bir işdən yapışıbdır, hərə bir işin qulpundan tutur, bizim işlərimizdə ki, dayanmır. Sağ olsun, Şakir babamız da bax bu vəziyyətində, bir gün gəlibdir, buradadır. Allah canı sağ eləsin, Allahın köməyində dursun. Bəli, hörmətli, dəyərli izləyicilər, işlərimiz qaldığı axarının davam edir. Allah bütün əziyyət keçənlərin hamısını can sağ eləsin. Allah hamısının köməyində olsun. Bütün əziyyət keçənlərə minnətdarıq, təşəkkür edirik. Gördüyünüz kimi işlərimiz davam edir. Allah qoysa, bu yaxınlarda da ən qısa bir vaxt ərzində çalışacağıq ki, həyətimizin bağını düzəldək, bağını ağaçlarımızı, əkək ağaçlarında vaxtı keçməmiş. İnşallah Allahın izni ilə. Evimizin o işini də görəcəyik Allah qoysa. Yorulmuyorsun qardaş. Sonra bu çardak işini özü bilir. Allah köməyiniz olsun. Allah canınızı sağ eləsin. Allah kömək olsun. Gələnlərin də Allah kömək olsun. Amin ya Rəbb. Allah sağlıq eləsin, salamatçılıq eləsin. Allah Taala
O belə deyə bir köhnə fikirlər dünyamızı düzəlsin. Allah bu müharibəni, qədər balanı bizdən uzaq eləsin. Torpaqlarımızı alınsın. O qalan torpaqlarımızı o cabırların əlindən alınsın. İnşallah hər şey yaxşı olacaq. Çiçəklənəcək. Görsən də maşallah yaz gəlib hər şey çiçək yer hər yerdə açır. İndi bizim Azərbaycanda çiçəklənən vaxtıdır. Şükür Allah'a. Necə bu çöl təbiət çiçəkləndiyi kimi o cabırları da bir ayın içində uzarır. Bunları buradan sürüyə çıxardaq. Nəysə razılığa gəlsin. Səkə əmin amanlıq olsun. Hər şey Allah bizə verir inşallah. Amin inşallah. Bəli, göydə amin. Allah yerdə bu xeyirxah insanların köməkliyi ilə hər bir şey düzələr inşallah. Allah, i̇nşallah. Yenə deyirəm, Allah sağlıq eləsin, Allah salamatçılıq eləsin. Allah o insafsızları, ürəyi daş olan insanları hidayət eləsin, yoluna qaytarsın, xeyirxahlı işlərlər görsün. Bizim ki bu balalar kimi. İnşallah. Allah hər birinin razı olsun. Amin ya Rəbbi. Allah. Hesat demirəm, mənim alqışım da doğam da odur ki, bu hidayət eləsin, yolundan çıxanları yoluna qaytarsın. Aa. Hər kəs bir-birini əl tutmağı bacarsın. Elət. Sağ ol baba. Allah sənin də canını sağ eləsin. Allah sənin də köməyin olsun Şakir baba. Allah köməyin olsun. Çox sağ ol. Allah Allah bu mənim ürəyim qurban. Allah Taala dünyamızı abad eləsin. Amin. Allah Taala cavanlara dəyməsin. Amin. Amin. Bilirsən keçmişdə insanların gəl gələ İndiyim mühitdə böyüyən cavanlarla böyük fərqlər var. Fərqi, məsələn, ikinci dün Qarabağ müharibəsində mən özüm də şəxsən, deyilənlər də başa düşürəm, özüm də elə başa düşürdüm ki, indiki cavanlar torbağı ala bilməz. Amma Akas Vahidcan aldılar. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Hər kənd şəhid verir. Hər kənd. Şəhidlərimizin hesabına. Bəli, göydə. Göydə Allah, göydə yerdə Allah, de, yerdə də şəhidlərimiz. Göydə hesabına. Allah, yerdə. Prezidentimiz qoy belə deyir. Açıq. O siyasi yoluna bizim bu canın şəhid olan balalarımızın, bu qazilərimizin bax gözün başın qoy bax belə bu qazimiz. Allah onun şəfasını versin gözümüzün qabağında. Bəli. Bax, bu elə qırağa getməyə, bax, bu qazimiz də, bax, can qoyub o yolda. Sınav 5 olub. İndi gözləri zəif görür. Bunlar can qoyublar, bu şəhidlərimiz can qoyublar kimi canları. Bax, bu qazimiz də can qoyub, o səhiyyətini istər-istəməz. O da öz canını fədakar edib bu vətənin yolunda. Yəni, onu demək istəyirəm. Bizim Ali Baş Komandanımız, yerdə bizim bu saldat əskərlərimiz, bunların sayəsində bizim bu torpaqlarımız azad olur. İnşallah dediğim kimi içeridə tör-töküntülər qalıb birlik də yaranar inşallah hər şey gözəl olar. Mən Allah bizim yenə deyirəm keşiyimizi bu dəqiqə hal-hazırda çəkən əskərlərimizi, zabitlərimizi qorusun. Amin. Amin. Allah bu dünyamızı düzəltsin. Allah Taala yenə deyirəm yaxşı insanlarımızı, qəlbi təmiz insanlarımızı bol eləsin. Belə xeyirxah işlərlə məşğul olsun. Amin. Allah Seyyid Nadir. Azərbaycanın bütövlüyünü mən bilirəm. Yəni, ərəzi bütövlüyümüzü mən bilirəm. Bizim ərəzi bütövlüyümüzün canıb tərəfi Əfqanlarla, Pakistanla sərhəddədir. Bax, belə sərhəddədir. Bizim qərb tərəfimiz Ağrı dağı var. Ağrı dağının yanıdır. Bu tərəfimiz dəmir qapı Dərbənddir. Niyə? Mən Mahaskalıya gedəndə öz maşınımla getdim dəmir qapı Dərbənddə düşdüm. Oranı ziyarət elədim. Dəmir qapı Dərbənd. İçəri şəhərimiz nə tərizsə tikilişi quruluşu orada elədi. Bax bu Azərbaycanın bütövlüyüdür. Bundan çəkinmək lazım deyil. Gələcək nəsilləri başa salmaq lazımdır, demək lazımdır. İnşallah o da gələcəyin işidir, hələ bu dəqiqə. Bəli, hörmətli, dəyərli izləyicilərimiz, işlərimiz gördüyünüz kimi gedir. Evimizin ön hissəsinin suvağını artıq yekunlaşdırdıq. Demək olar ki, bir dənə bu tumbalarımız qalmışdı. Onda sağ olsun qardaş gəlib köməklik eləyir. Bir dənə tumbamızın da suvağını vururuq. Evimizin qıraq barlarının, demək olar ki, bütün hörgüsünü yekunlaşdırmışıq. Sadəcə içərdən olan hörgülərimiz gedəcək.
Gördüyünüz kimi artık evin çöl hissələrinin hörcüsü qutarıbdı. Bax, olan qıraq qatların hamısı hörcüsü qutarıbdı. İndi içərinin hörcüsü gedəcək Allah qoysa, içərdən olan hörcünü hörəndən sonra da artıq demək olar ki, hörcüsündən tamamilə yekunlaşırıq. İçərinin də bax indi ayaq altlarını gördüyünüz kimi qardaşlar qurur. Bir dənə qalıb bax bu içərinin hörcüsü. İçərinin də hörcüsünü hörəndən sonra artıq tamamilə içərdən hörcüsündən yekunlaşırıq. Ondan sonra yenə növbəti mərhələli şəkillərdə işlərimiz nə olacaq, hansı işlərimiz gedəcəksə, onları da sizlərə göstərəcəyik Allah qoysa. Bu da gördüyünüz kimi evimizin həyatdan çöl hissəsini görmüşüdür. Alan tualetin pəncərəsinin yeridir. Evin pəncərələrinin yeridir. Onlar da qoymuşuq. Allah qoysa işlərimizi də sona qədər sona can aparacaq. İndi bir dənə qapımızın belə deyim, ağacı əhmək üçün yerlər var ki, bu yerləri hazırlayırıq. İnşallah indi 6 al bəmi gələcək bir yarım saada kimi dedi gəlirəm. Gəlsin biz ona kimi gördüyünüz kimi yeri qazırıq. Qazaq yerində qoyaq. İnşallah gözəl bir mənzərəli görüntü olacaq. İnşallah sizlərə də təqdim edəcəm Allahın izniyle. Burada da sağ olsun qardaşımız hörgümüzü vurur. Hörgümüzün üstündən suvağı vurur. Altının kaldırmak olur ama yenili bey bilmiyor. Ben sonra diyelim ki ne bak bu kaldırın bak buna yakışır. Bak buna yakışır. Bəli, əziz dəyəcilərimiz, istəyərdim indi, bax bu qazdığımız, belə deyim, yarım kubiklik yer haqqında məlumat verim. Bax bu gördüyünüz kimi, buradan bir xətt boyunca kubik düzülübdür. Burada da barıdan 2 metr bu hissədə qazılacaq. Həmçinin qabaqda olan barıdan, bax hal-hazırda sizlərə təqdim edim. Bax buradan, bax gördüyünüz kimi, bax, bura kimi, sonra bax, bu ön barıdan isə bura kimi 2 metr, sonra evimizin də həmsinin barısından bura kimi 2 metr, bu belə uzunluğuna U hərfi kimi, demək olar ki, U hərfi kimi yeri qazacaq. Bir sıra kubik hörləcək Allah qoysa, həmin o barı ilə kubik hörlən yerin arasında ağaclarımız əkiləcək inşallah. Həmçinin də orta hissənin indi gələcək Allah qoysa, nə olunacaq, nə burada belə deyim, tikiləcəkmi, nə düzələcəkmi. Onlar da videomuzu izlədikcə görəcəksiniz irəliyən günlərdə hamısını inşallah sizlərə göstərəcəyik. Sadəcə indi bax gördüyünüz bu hissəni qazırıq, 6 alıb əmimizdə inşallah indi birazdan gələcək. 6 albəmdə gələndən sonra kubiki hörəcək. Həmçinin ondan sonra evimizin bağında qabaq hissəsinin kubikini başlayırıq ki, daşıyaq. Evin qabağının kubiki də daşınandan sonra inşallah evimizin qabağında da həmçinin düzəlişlər ediləcək Allah qoysa.
Allah onu verdi bilmiyorum ne diyeceğini. O onun bir kere o şuradan. Adam adam kokuyor. Ha ha muhalif olur mu? Sen de adam kokuyor. Doğru mu Allah'ın mı doğru? Sen de adam doğru mu demiş? Sen de doğru mu? Evet. Bəli, hörmətli izləyicilər, o bildiyimiz yeri dediyimiz yerə qədər qazmışıq. Bir dənə qalıb qapı tərəfdən. İndi inşallah evimizin pəncərəsinin tuşuyla da 2 metr barıdan bəri uzunluğu. Bax, bu qazdığımız yerin uzunluğu ilə bərabər yer hazır edəcəyik inşallah. Oradan bax, bu içəri hissələr ağac olacaq. Bunun içi bax, kubiklə hörüləcək. Kubikdə qoyub razmerini götürmüşük. İnşallah Allah'ın izniyle. İndi bunu da buradayıq. Hazır yazıyor inşallah Allah'ın izniyle. Allah tüm əziyyət keçənlərin hamısını canı sağ eləsin. Səbəbkarlarımıza təşəkkür edirik. Səbəbkarlarımıza təşəkkürümüzü bildiririk. Evin içindən də işlərimiz, örgü işlərimiz devam edir. Bəli, əzləyicilərimiz, örgümüzü davam elətdiririk. Altalı bəmimiz də gəlibdir, Allah can sağ eləsin. O da örgünü hörəcək, ip çəkib, indi diagonal çıxarılır. İnşallah pəncərəmizdən də pləkənimizin belə deyim, başdan qutaracaq yeri nə kimi belə deyim, qazılacaq qıraqlar ağacın əkilməsi üçün. İnşallah indi bax, buradan da pləkənimizin enləri götürülübdür. Sərdə də işlərimiz davam edir. Bəli, əzizləyicilərimiz, bax, gördüyünüz kimi indi diagonal çıxarılıbdı. Məsafəsini indi 6 ay bəndə buradadır, hörcüsünü götürür. İnşallah indi başlayıb, buranı da qazacaq. Birazdan da 6 ay bəmi başlayacaq hörcüsünə. Hörcüsünü də gördüyücə inşallah təqdim edəcəm. İşlərimizi Allah qoysa öz qaydasında davam etdirir. İçərdən də hörcü işlərimiz davam edir. 3-7 Yolumuzun
koyayım burada. Alta seçeceğim. Bəli, hörmətli izləyicilərimiz, gördüyünüz kimi işlərimizi davam elətdiririk. Bugünkü gün videonu gec qoymağımın səbəbi məlum məsələ, hava şəraiti artıq biraz gec qaralır, işlər biraz çox gedir. Ona görə də bizim videomuzda gecikir biraz. Sağ ol qardaş, sağ ol, Allah canını sağ eləsin. Yəni bizim işlərimiz də nə qədər çox geçsə, bir o qədər çox yaxşıdır ki, işlərimiz daha tez, daha belə deyim, qısa müddət ərzində yekunlaşır. Ona görə də artıq dərəcədə hər birinizdən xahiş edirik ki, videomuzu sona qədər izləyəsiniz, dəstək olasınız. Allah bütün dəstək olanların canını sağ eləsin. Kanalımızın səbəbkarlarına təşəkkürümüzü bildiririk. Bugünkü gündə belə deyim, bu cür şəraitin qurulması, bu qədər işlərin görülməsi hamısı kanalımızın səbəbkarlarının, xalqımızın birliyi nəticəsində olubdur. Ona görə də hər birinə biz minnətdarlığımızı bildiririk ki, bax bu cür gözəl işlər görülür, bu cür gözəl işlərdə hamı əlindən gəldiyini eləyir. Hər kəs canlı yayımda da zəhmət olmasa aktiv olsun, canlı yayımda da paylaşımlar eləsin. WhatsApp statusunuzda demək olar ki, bizim bağlantımızın linkini kopyalamağı artıq dərəcədə xahiş edirik. Tez-tez bağlantı linkimizi kopyalayaq. Allah bax belə işlərdə səbəbkar olan insanlardan razı olsun ki, bax bu cür gözəl işlərin təməli qoyulur, bu cür gözəl işlər görülür. Şəhid ailələrinə, şəhid analarına bu cür gözəl belə deyim, şəraitli evlər yaradılır. Şəhid analarına yardım fondu kanalı tərəfindən Allah bir daha hamısından razı olsun. Allah canlarını sağ eləsin. Bizə düşən sadəcə aktiv olmaq, dəstək olmaq, paylaşımlar eləmək, izləyici sayımızı artırmaq ki, Şəhid Analarına Yardım Fondu kanalı hər zaman, hər yerdə tanınsın. Hər zaman da bacardığımız qədər çalışacağıq ki, Şəhid Analarına Yardım Fondu kanalı olaraq işlərimizi sona kimi davam elətdirək. İndi birazdan da Allah qoysa, bax bu hissənin də örgüsünə başlayıb hörəcəyik, qazmışıq, hazırdır. Altal bəyimiz də sağ olsun gəlib, indi o da öz işinə davam edəcək. Bəli. Əziz izləyicilərimiz, bu gün də sementimizi də gətirdik, sementimiz də gəldi. Həmçinin kubikimizi də ucun gətdik, tökdük. Ağa Yərəmiyə təşəkkür edirik. Allah canına sağ eləsin, Allah onun da köməyində olsun. Gördüyünüz kimi həyətimizdə bax bu ipimizin çəkildiyi yerdən bax belə də qazacağıq inşallah. Ağacların əkilməsi üçün yerlər hazırlanır. Bugünkü gün burada da bax belə qazıb belə bir yer hazırlamışıq ki, ağaclarımızı əkək. Sağ olsun bax bu qardaşımız da, Altal bəyimiz də gəldilər. Bugünkü gündə öz köməkliklərini göstərirlər.
İnşallah biz de bacardığımız kadar çalışacağız ki, elimizden gelen canla başla eləyək ki, işlerimiz sona kadar davam eləsin, işlerimiz dayanmasın. Sağ olsun, bak bu kardeş de buradadır, o da köməklik göstərir, o da köməklik eləyir. Bələzləzlərimiz evimizin ön hissəsini boşaltmaq üçün bak kubiklərimizdən də burada yığırıq kardeş, sağ olsun. Sağ ol kardeş. Yığır buradan. Hörmətli izləyicilərimiz, bugünkü video materialımızın sonuna çatdıq. Hər kəs zəhmət olmasa videomuzu indi bəyənsin, kommentlərdə aktiv iştirak eləyək. Hər kəs kommentlərdə zəhmət olmasa bacardığı qədər çoxlu komment yazsın. İzlədiyiniz üçün təşəkkür edirik. Allah canınızı sağ eləsin. Allah köməyiniz olsun. Salam əziz izləyicilər, sizi Şəhid Analarına Yardım Fondu kanalında gördüyümüzə çox şadıq. Çox sağ olun ki, bizi izləməyi unutmursunuz. Hal-hazırda ekranda Rusiya kartımızın 16 rəqəmdən ibarət Sberbank kartımızı görürsünüz. Bizə dəstək olmaq istəyənlər xarici ölkədən bu kartımıza vəsait göndərə bilərlər. Bizə dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah razı olsun və indi ekranda hal-hazırda bizim Azərbaycanın Kapital Bank filialının kodunu görürsünüz. Azərbaycandan da bizə dəstək olmaq istəyənlər kanalımıza buradan vəsait göndərə bilərlər. Şəhid Analarına Yardım Fondu kanalını
izlemeyi unutmayın. Videolarımızı beğenin, kanalımıza abone olun. Şerhlerinizi bizimle bölüşmeyi unutmayın. Desteği olan her bir kese bir daha öz minnettarlığımızı bildiririk. Allah razı olsun.